Zuzu balaca və ağıllı ilbiz idi. Amma gözləri digər ilbizlər kimi yaxşı görmürdü. Atası bunu biləndə Zuzunu həkimə apardı. Həkim də ona eynək taxmağı məsləhət gördü. O gündən Zuzu üçün çətin günlər başladı. Çünki o eynək taxmaqdan çox utanırdı. Anası dedi, Əziz balam, eynək taxmaqda utanılacaq heç nə yoxdur. Əgər bir gün önünü görməsən, yıxıla bilərsən. Atası da anasının dediklərini təsdiqlədi. Əgər eynək taxmasan, gözlərin gündən günə daha da zəifləyər. Bir də baxarsan ki, heç nə görmürsən. Zuzu bu sözlərə qulaq asmırdı. Hər fürsətdə eynəyini çıxardırdı. Nəticədə gözləri daha da pis görməyə başladı. Sinifdə lövhəni görmək üçün ön sırada otururdu. Amma yenə də zəif görürdü. Bir gün dərsdən evə qayıdarkən yolda bir daş gördü. Oturub biraz dincini almaq istədi. Oturan kimi bərk qışqırdı. Sən demə, Zuzunun üstündə oturduğu daş deyil, kirpi imiş. Evə gedə-gedə Zuzu düşünürdü. Deyəsən, anamın dediyi kimi bir gün başıma bir iş gələcək. Məktəbdə uşaqların ona güləcəyini fikirləşib, yenə də eynəyini çıxartdı. Bir gün hava yağışlı idi. Bütün ilbizlər kimi belə hava Zuzunun da xoşuna gəlirdi. O, dostu gilə getməyə qərar aldı. Dostunun evinin qapısını döyüb ucadan çağırdı. Salam, dostum! Mənəm, Zuzu! Aç qapını! İçərdən qəribə səslər gəlirdi. Zuzu bərk qorxdu. Bu zaman böyük bir kölgənin ona tərəf gəldiyini gördü. O, dostu gilə yox, başqa yerə gəldiyini başa düşdü. Amma artıq gec idi. Zuzu gözlərini açanda özünü qaranlıq bir yerdə gördü. Sonra bir səs eşitdi. Kiçik ilbiz, kiçik ilbiz, qorxma, biz düşmən deyilik, biz də dostuq. Zuzu qorxa-qorxa gözlərini açdı. Bir dənə görsə yaxşıdır. Ətrafı qarışqalarla doludur. Qarşısında da eynəkli bir qarışqa dayanıb. Eynəkli qarışqa ona dedi. Səni ilanın yuvasına girərkən gördüm. Elə tam ilanın əlinə keçirdin ki, onu qıdıqladıq, fikrini yayındırıb səni yuvamıza gətirdik. Zuzu onlara gözləri zəifləyəndən bəri başına gələn bütün əhvalatları danışdı. Sonra təşəkkür edib evinə getdi. Ana və atasına da hər şeyi danışdı və bundan sonra eynəksiz gəzməyəcəyinə söz verdi.